coğrafi elmində böyük nailiyyətlər əldə edən, görkəmli alim, hər kəsin yaxşı tanıdığı Profesor Şövqi Göyçaylının həyat hekayəsi ilə tanış olmaq üçün Göyçay rayonuna yollandıq. Amerikanın Biyocoğrafi İnstitutu tərəfindən ilin adamı seçilən, 2010-cu ildə Prezident İlham Əliyev tərəfindən Şöhrət Ordeni ilə təltif edilən alim indiyə dək bir çox uğurlu nailiyyətlərə imzasını atıb. Onun coğrafi elmindəki tədqiqatları, elmə verdiyi töhfələr Şövqi Göyçaylının elmdəki nüfuzundan xəbər verir. Bugün biz alimi daha yaxından tanımaq istədik. Elm adamı olan, vətənini dünyada hər yerdən daha çox sevən Şövqi müəllim əvvəlcə təhsil aldığı məktəbinə baş çəkmək istədi. Şövqi müəllim, xoş gəlmişsiniz illərdən sonra doğma məktəbinizə. Neçə il keçib təxmini? 1953-cü ildə bu məktəbin 10-cu sinifini tamamlayıb Bakı Dövlət Universitetinə qəbula getmişəm və həmin ildə qəbul olmuşam və 5 ildə Bakı Dövlət Universitetində oxumuşam. 2-3 il istehsalatda çalışdıqdan sonra universitetə aspiranturaya qəbul olmuşam. O vaxt mənə dərs deyən müəllimlərdən dəvət elədilər məni. Məktəb nüfuzlu məktəb idi. Ümumiyyətlə, Göyçayın şəhər məktəbləri cazibədar məktəb idilər, ağırlıq mərkəzinə malik idilər. Qış aylarında işıqlar olmayanda evdən neftli lampa gətirərdik. Onun işığında müəllimlərimiz bizə əlavə dərs keçərdilər. Çox şadam. Hoş geldiniz. Çok şadam. Sağ olun. Müəllimin doğma məktəbin, müəllimin adına layiq şərəflə biz həmişə idarə eləməyə çalışırıq. Çünki Göyçayda şəhər üçtəhərli məktəb ən öndə gedən, ən önəmli, ən salih seçilən məktəblərdən biridir. Mən belə bir hiss keçirdirəm ki, bugün həyatda nəyə nail olmuşamsa, neynəmişəmsə, nəyim varsa, bu məktəblərin, bu siniflərin aradan gedən böyük müəllimlər nəslinin sayəsində olmuşdur. Müəllimlərimin önündə onlar necə istəyibsə elə olmuşam. Onlar necə məni görmək istəyirdisə elə olmuşam. Amma həyətdə, məktəbdən kənar, qabaqda gedən dəcəllərdən olmuşam. Ən ehtiyat etdiyim şeydir ki, adi haldan çıxıb bir hərəkət eləyən bir söz danışam, bunu müəllimim eşidə. Mənə iki qat baha başa gəlirdi, ağır olurdu bu iş. Ona görə ki, anam da qonşu məktəbdə işləyirdi. O günü məsələ çatırdı ona və bilirsiniz də, bu evdə də müəllimə, məktəbdə də müəllimlər birləşəndə bunlar təsir gücü daha çox olurdu. Müəllim gücünə, müəllim məharətinə gələndə, mən belə deyərdim ki, Göyçayın müəllimliyi, müəllimləri, bu məktəbin müəllimləri
elə o qabaqda gedənlər sırasındaydılar. Üstəlik, Göyçayda bir neçə məktəb var idi. Bir nömrəli məktəb, Rus məktəbi, sonra texnikum, iki texnikum var idi. İki texnikumu biz təsəvvür edirdik ki, böyük universitet, elə bil ali məktəbdir. Həqiqətən vaxtı ilə ali məktəbdə olanlar orada çalışırdılar. Və mən onda müəllimlərimi ən güclü, ən bilikli müəllimlər sayırdım. Bugün də o fikirdəyim. Şövqü müəllim uşaqlığı ilə bağlı maraqlı xatirələrini də yada saldı. Çox hadisələr qalıb yadımda. Çox hadisələr qalıb. Bax, həmi vaxtı ilə 7 nömrəli məktəb deyirdilər. Həmi orada, həm burada oxuyan, burada artıq oxuyanda müharibə qutarmışdı. Amma o məktəbdə orduya pal paltar yığılması yadımdadır. Hətta el adamlar vardı ki, qoyunu yox, heyvanı yox, yun istehsal eləmirdilər. Yorğanlarının döşəklərinin yununu çıxardıb, gətirib məktəbə verirdilər. Məktəbdə onları birləşib, başqa lavazimatlarla, başqa gətirilən sursatlarla göndərirdilər, orduya köməyə gəlirdilər. Təbiidir, uşaqlıq devridir. Hətta bir dəfə bir konfliktimiz olmuşdu. Günahkarlardan biri də mən idim. Amma müəllim başqa tələbənin üstünə qoydular onu uşaqlar. Onu cəzalandırmaq istəyəndə mən dözmədim, gəldim. Etiraf elədim ki, onu mən eləmişəm. Yəni, mən də orada olmuşam. Alim heç də rahat şəraitdə böyüməyib. Zamanın çətinliyi, müharibələr onun uşaqlıq həyatına da böyük təsir göstərib. Ağır şəraiti, deyim sizə, biz 43-cü ildə məktəbə gedmişik, müharibənin çox kəskin vaxtında. Qonşu rayonlardan da, dağ rayonlarından gəlirdilər kimsəsizlər. Uşaq evlərindən burada oxuyanlar var idi. Bizə məktəbdə 5 köpük yığırdılar, çörək verirdilər. O çörəyi bəziləri ala bilmirdi. Amma bəzən müəllim... Bəzən müəllim ya müəllimə özündən pul qoyurdu, o 5 qəpikləri uşaqlara ac qalmasınlar deyə onları götürürlər. Bəzən məktəbə gedirdik, müxtəlif yollarla uşaqlara müəllimələr kənardan paltar, işlənmiş paltarlar gətirirdilər, paylayırdılar. Bizim sinifdə olmayıb, amma Azərbaycanın tanınmış kadrlarından biri, çox böyük kadrlardan biri, qış ayında ayaq yalın məktəbə gəlib. Çılpaq ayaqla məktəbə gəlib. Və məktəbə gələn tezdən altıda durub gedib, dağda, meşədə odun doğrayıb. Burada da böyük meşələr yox idi. Yəni, çırpılar, kolluqlar və s. gətib, onu bazarda verib, daha onu satıb ayağına ayaqqabı ala bilərdi, amma birinci yemək idi ailənin və s. Belə hallar da olubdur. Narı daha çox məşhurdur. Amma mənim buradakı diqqətim buradakı çınarlar çəkdi.
buradaki nəhəng çınarlar. Yəni mən heç bir bölgədə bu qədər böyük çınarlar görməmişəm yəni. Uşaqlığınızı xatırladır mı bu ağaclar? Yəni həmişə belə olubmu? Hər biri, bunların hər biri mənim xatirimdə bir sıra hadisələrlə, proseslərlə əlaqədardır. Müharibə dövründəki xatirələr, ondan sonrakı xatirələr, ali təhsil aldığım dövrdəki xatirələr, ondan sonrakı hamısı ağacların əkilməyi və qonşu ərazilərdə xiyabanların əkilməyi hamısı elə planlarla düzülüb ki, göyçək üstü olan yerdir. Orada sərinlik olsun və hava həmişə axsın. Çınarları əkəndə də elə küçənin istiqamətini elə götürmüşlər ki, bunlardan hava həmişə axsın. Ailədə dünyaya gəlib Şövqi Göyçaylı. Ailədəki ciddi münasibət, təhsilə diqqət, Şövqi müəllimi elmə daha da çox bağlayıb. Şövqi müəllim, xoş gəlmişsiniz ata yurdunuza. Mən əminəm ki, bura tez-tez gəlirsiniz. Çox sağ olun. Birinci ona başlayaq ki, soyadınız. Soyadınız, düşünürəm ki, bu bir şəcərədir. Ya, bu bir nəsildir, Göyçaylı. Əslində amma belə deyəsən, sənədlə, əslində sənədlə Şövqi Göyçayskiyan və gözümüzü açıb bu familiyanı belə görmüşük və anadan olanda da mən Göyçayski adlandırılmışam, soyadım Göyçaysk olub. Təxminən 97-98-ci illərdən sonra mənim belə həmi elmdə, həmi publisist yazılarımda Göyçaylı getmişəm. Və heç bir maniyyə də olmayıb. Ancaq sərhəddən sərhədə keçəndə, xarici ölkələrə gedəndə problem yaranmışdı. Deyim sizə, bunun üçün vizitka düzəltdirmişdim. Ünvanımla bağlı. O mənim karıma gəldi. Gördülər ki, hər ikisi var və ona görə də barışmışıq şəraitlə. Ata yurdunuza gəlsək də buralar tamamilə dəyişilib özünüzdə. Çox dəyişib, çox bəli. Çox dəyişib, belə deyildi. Amma hər halda buranın havası, daş, divar eynəndir. Ağacların çoxu eynən qalıb. Yəni, valideynləriniz haqqında danışaq. Onlar kimlər olub? Ailədə neçə nəfər olmuşsunuz? Necə bir ailənin övladı olmuşsunuz? Ümumiyyətlə, bir sıra parametrlərə görə biz də ziyalılar ailəsinə daxil olmuşuq. Atam səhiyyə işçisi olub. Azərbaycanda Hilal Əhmər cəmiyyətinin yerlərdə yaradıcılarından olubdur. O vaxtda Hilal Əhmər və Qırmızı Xaç cəmiyyəti çox güclü bir birlik olub. Güclü beynəlxalq təşkilat olubdur. Anam orta məktəbdə müəllim olub, 40 ildən çox müəllimə əlik etmişdir və rayonun tanınıb seçilən müəllimlərindən olub. Atam da, anam da və ən başıcası odur ki, ətraf yeri gələndə bu ocaq, yəni nənələrim, babalarım da nəsə insanpərvərli olublar. Ona görə cəmiyyət tərəfindən qəbul olunublar onlar. O, belə bir ailədə, amma çox ciddi ölçülərə malik olan, ciddi tələblərə malik olan bir ailə olublar. Mən sizi çox kübar gördüm, həqiqətən, aristokrat. Yəni, sizin kimi insanlar çox az-azdır. Yəni, mən bilirəm ki, bu tərbiyədən asıldı. Və yenə də deyirəm, belə insanları tez-tez görmək olmur. Bu, sizin anlamınızda nədən asıldı bu qədər aristokrat olmaq? Çox sağ olun, siz buna önəmli yer verirsiniz. Sözünüzdə bəlkə də həqiqət var, mənə aid olduğuna görə bəlkə deyirəm.
Birinci, mənə elə gəlir ki, ailə, ikinci mühit, məktəb mənə elə gəlir. Bir də dövrün təhsili xüsusi rol oynayır. Məsələn, bizdə şəxsiyyət, ən yaxşılara oxşamaq, irsə hörmət etmək, bunlar çox aşılanmışdır. Məsələn, ədəbiyyat müəllimimiz bizə xüsusilə qeyd edərək Nəsimini keçəndə bu fikirlərə xüsusi ideya, xüsusi diqqət verirdi. Məndə sığar iki cahan, mən bu cahana sığmazam. Bu sözlərlə başlayan bu şeiri bizə təhlil elətdirirdi və deyirdi ki, hərə öz fikrini yazsın, gətirsin. Yaxud Mirzəl Əkbər Sabirin bənzərəm bir qocaman dağa ki dəryada durar, köçərsəmsə bu həyatdan məramım yenə dünyada qalar. Bu ağır sözləri bir dəfə deyib üstündən keçə də bilərdi. Amma müəllim deyirdi ki, bunu gedin açın, bu nəzmi nəsrə çevirin. Bunlar üzərində işləyirdik. Ona görə də Nizamini keçəndə də belə idi, Füzulidə də belə idi. Sonra biz, bunlar ki, yaddaşımıza həqq oldu. Sonra biz başqa kitablar oxuyanda, başqa yerdə olanda istər-istəməz onun dərinliklərinə gedirdik. Və buna görə də mən nəinki orta məktəbdə oxuyan müəllimlərimizə, eyni zamanda Bakı Dövlət Universitetində vaxtı ilə mənə demiş, dərs demiş müəllimlərim və müəllimlərim qədər sevdiyim o insanlar ki, orada onlardan biz ədəb ərkan öyrəndik. Ailədən söz düşmüşkən, bəzən ziyalı, daha çox ciddi ailələrdə övladlar özünü çox darıxdırıcı hiss edirlər. Yəni, bu hiss sizdə olurdu mu? Yəni, ananız müəllimə, atanız səhiyyədə işləyir. Yəni, necə həyat yaşamısınız bu ailədə? Mən heç sizdən bu sualı gözləmirdim. Bu çox sirli, intimli, bu sual çox, deyim sizə, dərinliklərdən xəbər verir. Bəli, çox yaxşı tutmuşsunuz. Hər ad bizə asan deyil idi. Hər uşaq yaşaya bilmir belə ailədə. Xüsusilə ata yanında. Xüsusilə ata yanında. Amma bizə böyük, eyni zamanda başa düşürdülər və bizə şərait yarırdılar, çox məhdudiyyət qoyurdular. Məsələn, biz bu həyat tərzi ilə yanaşı bizi işlədirdilər, fiziki işlə işlədirdilər. Qohum canlıydıq. Bir uşaqları, əm uşaqları, dayı uşaqları, hamısı bir yerdə, bir yerdə olanda istər-istəməz boşalırsan, istər-istəməz sınaqdan keçirdirsən özü. Ancaq bütün bunlarla yanaşı biz idmanla məşğul olurduq. Öz fəaliyyətlə məşğul olurduq. Hətta yaşımızdan çox-çox deyim, çətin görünən, bizə aid olmayan oyunları sevirdik. Çox çətin işlərə girirdik və bizdən çox ağır işlər də tələb eləyirdilər. Ona görə də bu sel gəldi, it hürdü, nə bilim, qaranlıqdı, bir qorxuram sözünü işlədə bilməzdik. Güman eləyirəm ki, o işlər, o gedişlər, Göyçaydə hara hərlənə bilərdin? Qonşular, müəllim, məktəb, amma yer axtarırdı ki, orada boşalaq. O lazım idi. Gücümüzü sınayaq, ağlımızı sınayaq, dalaşaq, döyək, döyülək. Bax, belə hallarda olurdu, görünür, bunlar da gənclik üçün, nəslin yetişməsi üçün lazımdır. Biz yəni ailələrimizi seçmirik də, hansı, kim atamız, anamız olacaq. Amma siz nəticədə xoşbəxtsizmdir ki, yaxşı ki, mənim belə bir valideynlərim oldu. Nə qədər də siz sıxsalar, nə qədər ciddi həyatınız olsa, uşaqlıq həyatınız olsa, xoşbəxtsizmi? Yaxşı ki, deyirsiniz ki, onlar idi həyatımda. Mən əlbəttə ailəmi, təbiətin belə bir ailə yetişdirdiyi üçün, baxmayaraq ki, 37-ci il təsir olub ailədə, günahsız yerə əziyyətlər çəkilib. 1941-45-ci il müharibəsi ondan sonraki
Sonra təhsil dövrü, orada da müəyyən problemlər yaşayırdı. Bəli, mən özümü ailə nöqtəyi nəzərdən və indiki yaratdığım ailəm nöqtəyi nəzərindən mən xoşbəxt hesab edirəm özümü. Fəqət, desəniz ki, ümumiyyətlə xoşbəxtsən, yox. Ümumiyyətlə o zaman xoşbəxt oluram ki, millət xoşbəxt olur. Yəni, Qarabağ hadisəsi olmasaydı, Cənubi Azərbaycan bölünməsəydi, bax bu nöqtəyi nəzərdən bu sözü deyə bilməzdim. Deyir, xoşbəxt insan olmur, xoşbəxt millət olur. Millət xoşbəxtsə, deməli, insan da xoşbəxtdir. Şəfqi Göyçaylı illərdir həyatını Bakı Dövlət Universitetinə həsr edib. Alim universitetdə çalışaraq tələbələri ilə sıx əlaqədə olub, onlara elmin sirlərini öyrədib. Bakı Dövlət Universitetində təxminən ildə 1300 və daha çox sayda məqalə, yüzlərlə dərslik, dərs vəsaitləri, kitablar nəşr olunur. Və bu adını çəkdiyim əsərlər içərisində 100-ə qədər məqalə beynəlxalq Thomson jurnallarında çap edilir. Bir 30 il coğrafiya fakültəsində fəaliyyət göstərdikdən sonra son 5 ildə coğrafiya ekologiya kafedrasındayım. Bu kafedra yeni yaradılmış ekologiya və torpaqşünaslıq fakültəsinin tərkibində olan fakültələrdən biridir. Yəni, mən 20 ildən yuxarı bir dövr ərzində coğrafi fakültəsində, 30 ilə yaxın dövr ərzində coğrafi fakültəsində çalışmışam. Onun 20-30 ilini birlikdə götürsək, bu kafedraya rəhbərlik etmişəm. Alimin geniş tədqiqat sahəsi olub, müxtəlif uğurlu tədqiqatlar onu daha da irəliyə aparıb. Məsələn, coğrafiyanın problemləri, ekologiya və ətraf mühitin mühafizə, təbii ehtiyatlardan səmərəli istifadə və s. Elmin yeni sahələrinə istiqamət verilmişdir ki, onlardan da biri ekologiya elmini və bu sahədə universitetin bir sıra fakültələri və eləcə də həm coğrafiya fakültəsinin kafedraları, həm də yeni yaranmış ekologiya və torpaqşünaslıq kafedraları bu işlə, bu sahə ilə məşğul olmuşlar. Ekologiyanın Azərbaycanda məhz ilk dəfə ekoloji kafedranın coğrafiya fakültəsində yaranması 1980-ci ildə Akademik Həsən Əliyevin təşəbbüsü ilə yaradılmışdır. Bir il sonra mən bu kafedraya rəhbərlik etməyə başlamışam. Və demək istərdim ki, bu keçmiş ittifakda 5-ci kafedra idi ki, yaranırdı. Və o zaman kafedranın adı adlanırdı Ətraf Mühiti Mühafizə və Təbii Ehtiyatlardan Səmərəli İstifadə. Bax, bu aspektdə biz respublikada mühüm əhəmiyyət kəsb edən işlər görməyə başladıq. Dövlət Plan Komissiyasının sifarişi ilə daha sonra aparılan tədqiqatların ruhunda, aparılan tədqiqatın məzmununda yeniliklər var idi. Bəzən bu yeniliklər bizi deyək ki, böyük dövlətçilik siyasətindən irəli gələn ideyalara qarşı da çıxmağı, necə deyərlər, sövq edirdi. Məsələn, Quba-Xaçmaz zonasında keçmiş ittifaqın mütəxəssisləri elmi tədqiqat layihələndirmə işlərini apardıqdan sonra belə qərara gəlmişdilər ki, Quba-Xaçmaz zonasının əhalisinin 30%-i aran zonalara, xüsusilə Samur Dəvəki düzənliyinə köçürülsün. O zaman onların qarşısına çıxmaq o qədər də asan məsələ deyildi. Lakin
bizim apardığımız tədqiqatlar o qədər əsaslı, o qədər argumentli idi ki, biz o dəlillərlə, müvafiq cədvəllərlə, xəritələrlə sübut etdik ki, dağlıq ərazilərdən əhalinin köçürülməsinə ehtiyac yoxdur. Demək olar ki, uğurlu tədqiqatlarla yanaşı alimin daha çox yadında qalan və unudulmaz tədqiqatlarından biri də Filizçay yatağında olanlardır. Və eyni zamanda bizim apardığımız tədqiqatlar bizim həmkarlarımızla bir yerdə Filizçay geokimyəvi qovşağından qomşağına həsr olunmuşdur. Və bu sahədə də çox maraqlı nəticələr əldə olunmuşdur. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin regionların sosial-iqtisadi inkişafı ilə əlaqədar olaraq möhtəşəm əhəmiyyət kəsb edən ideyaların Azərbaycanda tətbiq olunmasına biz də öz töhfələrimiz ilə iştirak edirik. Şövqi Göyçaylının hazırdakı elmi fəaliyyəti, uğurlu işləri bitmək bilmir. Nə qədər ki təbiət, insan, ekologiya davamlı olaraq olacaq, dəyişəcək, o qədər də alim araşdırmalar aparıb elmi fəaliyyətini davam etdirəcək. Hər şeydən əvvəl bizim elmi tədqiqat istiqamətimiz adlanır. Regionların sosial, iqtisadi İnkişafının ekoloji əsasları. Bu cəhətdən əvvələ regionların təsərrüfatının, infrastrukturunun inkişafı ilə əlaqədar olaraq ekoloji məsələləri təhlil edirik. İkinci bir tərəfdən bilirsiniz ki, son 10-15 il ərzində qlobal iqlim dəyişiklikləri bütün dünyada çox gözlənilməz fəsadlar yaradır. Bu nöqtəyi nəzərdən biz də Azərbaycanın regionlarını öyrəndikcə həmin məsələlərin Respublikamızda bu sahə üzrə çalışan mütəxəssislərin tədqiqatlarından istifadə edərək biz yerlərdə yaranmış ekoloji gərginlikləri öyrənir və bu təsirdən gələn ziyanların minimuma endirilməsi yollarını axtarır. Eyni zamanda ətraf mühitin, xüsusilə təbii şəraitin bərpası və mühafizəsi metodları üzərində çalışırıq.